bu hidayet neden ibarətdir? Bizim hidayet olmağımızın Allah'a olan xeyri şəri neden ibarətdir? Biz hidayet olsaq Allah'a nə xeyri var, olmasaq Allah'a nə xeyri var? Allah niyə maraqlıdır ki biz hidayet olaq? Biz insanlarda bu cürdür da, təfəkkür bu cürdür. Zihniyyətimizdə olan məsələ bu cürdür ki, bir məsələnin arxası ise gedirik, orada bizim mənfəətimiz olmalı. Mənfəətimiz olmasa addım atmarıq. O cürdə də düşünürük ki, Allah niyə görə bizi hidayət eləməyə çalışır? Allahın burada nə xeyri var? Məgər biz hidayət olsaq Allaha nəsə çatacaqdır? Və yaxud hidayət olmasaq Allahın cibindən nəsə əysiləcək? Allahın məsələn ixtiyarından nəsə gedəcək? Biz insanların zeyninində bu cür nə fikirlər formalaşır ki, niyə görə bizi Allah hidayət eləmək istəyir? Məsələ nədir? Məsələnin hər biri qayıdır biz insanların özünə ki, Allah bizi bizdən çox istəyir. Bizi bizdən çox istədiyinə görə də Allah istəmir biz insanlar zəlalətdə qalaq. Baxın, bir dənə yüngülvari misal, öz aramızda olan misal. Hər bir insanın öz övladına məhəbbəti var. Hər bir valideyn də istəyir ki, övladı neynəsin, yaxşı olsun. Bu məhəbbət səbəb olur ki, valideynlər övladlarına nəzarət eləsin ki, birdən nəsə çətinliyə düşər, birdən əhri gedər, birdən yolu səhv gedər, birdən Bakı əvəzinə Şəkiyə gedər. Niyə görə? Çünki övladımıza məhəbbət var. Məhəbbət olduğuna görə onun üzərində müxtəlif vasitələrlə nəzarətə çalışırıq. Allah da bu cür nədir? Bizi bizdən çox istədiyinə görə biz insanlar üçün müxtəlif vasitələr qərar verib ki, biz insanlar neyniyək? Zülmətdən nura qovuşaq, hidayət olaq. Allahın bizə olan məhəbbəti bizim özümüzün özümüz olan məhəbbətimiz qədər yoxdur. Misal çəkiləsi deyil, əslən müqayisə olması deyil. Dəlil, sübut bu məsələlər. Allah bizim üçün din göndərir, Allah bizim üçün hidayət olmağa imam göndərir, peyğəmbər göndərir. Biz nə edirik? Üzümüzü tutub qaçırıq. Allahın bizə bu qədər ki məhəbbəti var, bizim özümüzün özümüzə o qədər məhəbbətimiz yoxdur. Niyə görə? Çünki bizim özümüzün özümüzə məhəbbətimiz o qədər olsaydı, Allahın ki qədər olsaydı, Allah deməmişdən hamımız hidayət olardı. Heç Allahın bizi hidayət eləməyinə ehtiyacı olmazdı.